Salam əziz dəyərli müştərilərimiz və əziz dostlar. Deməli, sizlərə BIC kombidən biraz danışacağım. BIC kombi çox keyfiyyətli, çox dəyərli kombilər sırasındadır. Bu kombinin kimin elində varsa, həqiqətən o adam kombin işləməsindən çox razı qalır. Biz də müştərimizin evində, gəlmiş müştərimizin evində BIC kombisi var. BIC kombisinin və servis vaxtı idi. Həmin müştəri də hər il servis olaraq bizlərə müraciət edib, sağ olsun, indi də gəlmişik. Servis olaraq nə elədi? Fan yoldu, Raşid ildə bax, genişlənmə çəninə nədir onun adı? Hava vuruldu, protestat dilimiz detala kontrol olundu. Bir də burada membran sistemdir, bilirik bu sistemləri. Membran sistemi içərisində membranları zaddan tərtəmiz təmizləndi. Üç yollu motor var idi burada. Ştok var idi, həmiz təmizləndi. Bir də nasosa ən çox baxıldı. Biraz qurumu ağlamışdı, əhv deyək də. Nasosun içərisinin qurumu tərtəmiz təmizləndi. Faktik olaraq, indi geridə qalan iş nə olacaq? Plaka esenjör, bala esenjör dediyimiz biz xüsusi videolarımıza qeyd edirik ki, sökülmədən yumadan danışırıq. Amma həqiqətən bu ərazinin əhvləşməsi o qədər çoxdur ki, bu kombilərdə, yəni ərazilərdə çox əhvləşmə olan kombilərdə sökülmədən yumaq mümkün deyil. İndi bunun plaka, bala esenjörünün deməli, Kampo firmasına aid olan dərmanla əllə yumma prosedurları sizlərə göstərəcəm. Keçək növbəti əllə yumma iş prinsipinə. 3. Baxın, həmən bu plaka esenjörünün əllə yumma qaydasını sizlərə göstərəcəm. Əhvləri də ki, göz qabağındadır, nə gündə olduğudur. Baxın, əhvlər o qədər yüksək vəziyyətdədir ki, heç dərmanı tökür, reaksiyasına baxın. Görürsünüz nə tər qaynadır. Baxın, qaynamaya baxın. İndi mən burada sizlərə bu işin necə bir vəziyyətdə olduğunu göstərəcəm. Hələ bu işin tam hissəsi deyil də. Cimindən bir praklatika çıxardıb, burada əksini verməsin deyə bura yerləşdirəcəm və burdan xüsus olaraq buranı qeyd eləmək istəyirəm. Ərazisində baxın. Göründüyü kimi bu olmasa bu iş heç nədir. Yəni bu işin həqiqətən aparata düzdür, gücü çatır, amma aparat vasitəsilə yumulduqda yüksək dərəcədə yumur, həm də ki içərisindəki zibillər tam çıxmır. Amma belə eləyəndə bu esenjörün yumulmasından tam arxayın olursan. Xüsusi bir şey xatırladım ki, bu esenjörləri yumulduqda tam orijinal dərmanlarla yuyun ki, bu esenjör çirklənəndə korreksiya uğramasın, gələn dəfə rahan təmizlənə bilsin, detal öz keyfiyyətini itirməsin. Bu qədər. Sizlər də kombi və radiatorlarının yumulmasında Omega servis olaraq bizlərə müraciət edin, işlərinizi gələk, sağlam şəkildə görək, təhvil verək. Minnətdarım hər birinizə, dəyərli izləyicilər, YouTube kanalımıza da abunə olmağı unutmayın. Sağ olun.